Belə bir firmanı saxlamaq nə qədər sərfəlidir? Bu, çox sərfəli biznesdir. Ona görə ki, tarakanlar çox sürətlə artır. Gəl, mən sənə göstərim. Diqqətlə bax. Bunların hamısı bir tarakanın balalarıdır. Bir tarakanın bir cütün hər bir belə yeşiyə 10 min tarakan alınır. Onlar bunu mənlə nümayiş etdirim. Onlar. Baxın, dostlar. Bir cüt tarakan və bax belə alınır. Bax belə. Əlbəttə ki, sərfəli biznesdir. Gəlin maddi ekvivalentdə hesablayaq. İki dənə tarakan aldım. Onlara haradasa qarajda düzgün şərait yaratdım. 10 min bax belə bir yeşikdə böyütdüm. Və təkcə bu, nə qədər pul gətirəcək? Bir belə yeşikdən 15 kilograma qədər sağlam tarakan yığmaq olar. Bəs bir kilo tarakan neçədir? Yarım kiloya 200 yuandan çox. Bir kilosu 50 dollar. Pis deyil, il ərzində maksimum. Nə qədər qazana bilərsiniz? Bir belə fermadan il ərzində 70 min dollara qədər qazanmaq olar. Dostlar, ilə 70 min dollara qədər, bax belə, balaca fermadan. Harda ki, cəmi 2 otaq var.